Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Hakimi qarşı çıxmaq olmaz deyirsiniz. Bu hansı hakimə aiddir? Hər bir hakimə, müsəlman hakimə, hər bir müsəlman hakimə. Və biz əhl-i sünnə vəl cəmaa deyəndə ki, hakimə qarşı çıxmırıq, qəstimiz orada zalim hakimdir. Çünki adil hakimə qarşı çıxmaz hamı deyir. Xavaricilər də, möhtəzirlər də, hamı deyir ki, adil hakimə qarşı çıxmaq olmaz. Yəni, ədalətli hakimə qarşı. İxtilaf əhl-i sünnə ilə xavaric arasında və möhtəzirlər arasında və rafizlər arasında əhl-i sünnə onların ixtilafı adil hakimdə ittifaqdır. Kim çıxır ki onsuz? Kim çıxır ki? Onlar da haram görə adil hakimə qarşı çıxmağa. Sadəcə onlara görə adil hakim yoxdur. Mən də əhl-i sünnəyəm, amma zalim hakimə qarşı çıxmaq olar. Hakim zalimdirsa, millətin haqqını yirsə, o artıq müsəlman hakim deyil. Başı kəsilməlidir. Yoxsa əhl-i sünnə var cəmaa deyilsin. Əhl-i sünnə var cəmaa belə demir. Əhl-i sünnə var cəmaa bunun əksindir. Yox, bu səhv xata fikirdir. Yəni, sən bu fikrini əhl-i sünnə var cəmaa fikrini daşımırsan. Daşımırsan, əhl-i sünnə fikrini daşımırsan. Bax, yaxşı oxu, İmam Əhmədin, İmam Muzəninin, Xəlləlin. Oxu, yəni, əhl-i sünnənin əsas kitablarına İmam Əcurini, İbn-i Battanı, oxu Şeyxülislam İbn-i Teymiyyə Rəhiməllahı, gör nə deyirlər bu məsələdə. Bəli. Yaxşı, onda Peyğəmbər s.ə.v buyurur ki, hətta belinizdən döysələr, əlinizdəki malınızı əlinizdən alsalar belə. Peyğəmbər s.ə.v nə dedi? Eşidimə itaat edin. Eşidimə itaat edin. Mən bu barədə... Səbirli olun və mənə görüşürüz. Yaxşı, bunda bu hədisə nə idi? Şey, Kemal qardaş, bu barədə şeyx... Əlhamdülillah, yəni haqsızlıq, zülüm onsuz hər yerdə var da. Yəni, bunsuz bir yoxdur ki, Allah həmd olsun. Ümumiyyətlə... Amma heç kəs gəlib bizim belimizdən vurur, malımızı əlimizdən ki, alın ki, Allah həmd olsun. İbadətlərimiz yerindir. Eçidlər açıq, cəmaat namazlarına gedir. Əmin amallıqdır, rahatçılıqdır. Yəni, Allah həmd olsun. Böyük bir nemətdir. İnsan gerək nankör olmasın. Əgər qardaş istəsə, baxa bilər bizim dəstərimiz var. Bəli, Şeyx Abdüssəlam Bərcisin Hakimlərlə Müamilə adlı kitabı var. Qardaş dəstər keçirən hakimlər var. Baxa bilər. Orada yəni, hamısı ki, sahabələrin və tabiinlərin sözləridir. Baxa bilərsiniz, sahabələr nə deyiblər bu barədə, bəli.